Azərbaycan prezident təqaüdləri təsis edilib. Azərtac xəbər verir ki, bu məsələ prezident İlham Əliyevin imzaladığı əhalinin sosial müdafiəsinin gücləndirilməsi sayəsində əlavə tədbirlər haqqında sərəncamda yer alıb. Sərəncamla Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə məsələ ilə bağlı normativ hüquqi aktların layihələrini 15 gün müddətinə hazırlayıb Azərbaycan Respublikasının prezidentinə təqdim etməyə tapşırılıb. Birinci qrup əlillərə və ya sağlamlıq imkanları məhdud 18 yaşınadək şəxslərə qulluq üçün əmək pensiyasının sığorta hissəsini əlavə əvəzinə, birinci qrup əlilliyi olan şəxslərə qulluq edən və sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara qulluq edənlərə 50 manat məbləğində Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təsis edilməsi, müharibə veteranlarına kommunal nəqliyyat və ya digər xidmətlərə görə sosial müavinət, habelə döyüşən ordunun tərkibində xidmət etmiş müharibə iştirakçılarının əmək pensiyasının sığorta hissəsini əlavə əvəzinə 80 manat məbləğində Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təsis edilməsi.